Daşkəsən rayonunun Alaxaçanlı və Çanaqçı kəndinə sel gəlib, körpülər dağılıb, təsərrüfata zərər dəyib. Təbiət hadisəsi dünən saat 19 radələrində dolu ilə müşahidə olunan güclü leysan yağış səbəbindən baş verib. Hər iki kənddə körpülərə, yol elektrik, rabitə təsərrüfatlarına, fərdi avtomobillərə, əhalinin əkin sahələrinə və malqarasına ciddi ziyan vurub. Sel suları Çanaqçı kəndində körpünü tamamilə dağıdıb. Alaxaçanlı kəndində də körpünü dağıdılıb. Kəndlər arası avtomobil yolunun xeyli hissəsi sıradan çıxıb. Bir neçə avtomobil kənddən keçən çay sularının axını aparıb. Bir çox ərazilərdə dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yollarına töküldüyündən həmin yollarda nəqliyyatın hərəkəti tam dayanıb. Təbii fəlakət nəticəsində xoşbəxtlikdən insan itkisi və xəsarət alan olmayıb. Fəsadların aradan qaldırılması və dəyən ziyanın həcminin müəyyən edilməsi istiqamətində Daşkəsən rayon Fövqəladə Hallar Komissiyası tərəfindən işlər davam etdirilir.